Salam, hər vaxtınız xeyir, gözəl pozitiv izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimsin qarşınızdayım. Bir həftə olan mən bu gözəl pozitiv izləyicilərinin qarşısına qısa metrajlı videolar çəkib paylaşmıram. Biraz səhətimdə problem var, şəkərimlə bağlı. Allahın bu gününə şükür. Bir balaca yaxşam yenə gözəl pozitiv izləyicilərinin tamaşaçılarının qarşısındayım. Hə, izləyicilər. Mən bu günləri isə Azərbaycan rejiminin partiyası YAP-ın 2-8 simvolu haqqında danışacağım. Erotik oğlanları, dırnaq arası. Biri köhnə metropolitenin sədri Tağı Əhmədov, Yasamal rayon YAP-ın sədri. Biri də ki, hamı bu yaxınlarda gördü, bu Mirələm. Ondan qısa danışacağım. O da Nərmanov YAP-ın sədri idi. İkisinə də yapılıyım o partiyə ki, ikisi də 70-dən çox olan yaşları, qızları, gəlinləri, yaşlarındakiləri yoldan çıxardı, biz oyunlar çıxardırdılar. Budur da İlham Əliyev sizin yaratdığınız bu partiya YAP partiyası, Yeni Azərbaycan partiyası. Əgər birinin dalını əlləşəydi, o dedə zorlama ilə də olmasa, zorlamaya cəhlə çoxdan cinayət işi qaldırıb, zona göndərib, üzdən rəğmin barakını atardılar. Niyə görə Əlim Mirəliyev də o, Mirhüseyn Ələmovudur, nədir o? Niyə görə onu belə qoyduz, yenə yaddan çıxdı? Cinayət işi qaldırın, qoy da geçsin o üzdən rəğların barakında bir-iki otursun da. Ancaq həmin maddələr narkotikdir, zorlamadır, silahdır, ancaq yapışır, şərlənir kasıb təbəqəyə. Bu zavallı Azərbaycan xalqına, amma həmin o Mirələm kimlərinə yapışmır. Mirələm onu dostu utanıb, gəl ölü bir yerə girsin də, o nəvələrindən, o qız nəvələrindən, oğlan nəvələrindən, əgər qızı varsa, o üç oğlu olmağını bilirəm. Utanı böyle bir yere girsin ki, gəlin yaşdakiləri əlliyirdi. Bunu qoyduq bir yana. Keçək yeraltı dünyasının kralı. Köhnə metropoliten Tağı Əhmədov. Sən de son Mirələmdən bir çömçü dala qalan oğraş deyilsin. Bu yaxınlarda mənə dövlət Təhlükəsiz xidmətin böyük bir rütbəli zabiti mənə bir qəşəng məlumat verdi. Dedi ki, bilirsən Eldar Mahmudov Tağı Əhmədovdan niyə o qədər pul alıb? Deyirəm, yox. Deyir, bu şərəfsiz, elə layiqsə. İşə kimi götürürdü işədən? Mütləq o ilə cinsi istismarda olurdu. Deyir, amma nə danışırsan? Deyir, bir dənə soska katibəsi var idi, deyir. 3 saatla katibə bunun otağına girəndə çıxmırdı. Koridorda da dolu idi metropolitenin işçiləri. Kadının şeylərdə dəhlizdə. Gözləyirdilər ki, görən bu katibə haçan çıxdı. Katibə çıxanda bu qeydi də. O adam ondan nə gözləyəsən deyir. 70 neçə yaşı var. İmpotent olardadır. Yaş həddi var da. Çox üzr istəyirəm bu izləyicilərdən. Deyir katibə çıxanda dodaqları göm-göy olurdu. İndi bu dodağını əmib bilmirəm, ya bu bununkini əmib bilmirəm. Deyir, 3 saatlə, 2 saat 50 dəqiqə ilə idarə rəisləri, metropolitenin şeyləri bu. Məsəl üçün, biri mənimlə köhnə içəri şəhər elmlər, bunların rəisləri saatlarla gözləyirdilər, deyir, katibə haçan çıxacaq. Deyir, bu uğraş o qədər Viagra içirdi ki, bir dəfə deyir, skorup olmuş gəldi. Deyir, Eldar da bunun otağına şəxsən şeyi qoymuşdu, gizli çəkən. Deyir, ondan 3 milyon pulu Çovdarovun əli ilə belə aldı. Axırda da deyir, getdi, səhv eləmirəmsə, Ramiz Mehdiyev, ya belə də olmaz da dayda. Daydaysa o Ramiz Mehdiyev idi, 3 milyon verəndən sonra ki, belə də olmaz. Amma deyir, həmin o şantajla ilk dəfə bunu şantaj elədilər. Metro kabinetində deyir,
Deyir, nəinki pravodniklər, deyir, nəinki o baş idarənin işçiləri, deyir, nəinki o qırmızı qaldırıb eləyənlər var belə. Deyir, təktik olardı, deyir ki, o da biraz belə də, təktik olardı, deyir ki, tağının çez kabinetindən keçməsin. Deyir, özü kimi uğraş, özü kimi bir qeyrət, deyir, onun kimi respublikada yoxdur. Əlbəttə ki, bu da Yasamal rayonunun, səhv eləmirəmsə, yapın sədridir. Əcəb, biri qızı yaşında qızı əriyir, biri də metropol deyir, bu dəqiqə saçsın deyir, orada o qədər deyir, birim hamilə olanlar, qadınlar vardı deyir. Hamısını deyir, bu hansında deyir, camad yazıq neynəsin deyir. Yenə deyirəm, yaxşılarından uzaq, yaxşıya heç nə demək olmaz. İndi pula əyməkli olan zərif cinsin nümayəndələri var ki, əli bir tağı deyir, bunlardan çox istifadə edir. Deyir, buna deyir, ayda mı ya 3 ayda mı bir refrijerator sırf barjom gəlirdi Gürcüstandan. Həmin bu şərəf sizə. Deyir, ancaq bu 3 aydan bir də ay Allah, dedi, hansı var ya səs yazısı həmin hansı bir klinikada 3 aydan bir polnu özünü müayinə elətdirirdi. Bu yeraltı dünyanın cındırı. Ortaya sual çıxır, ağatda oğlan. Bunlardı da, birini xalq gördü, mən də elə belə heç vaxt işinə danışmıram. Əgər sizin yapın, rayon partiya sədirləri, əgər belə Playboy jurnalına az qalıb şəkilləri çıxsın, Amerikada birinin haqqında şovda dedilər, o Mirələmovu əlləməyini, bu da daha heç. Əgər bunların az qalıb, onu deyirəm, Playboyda şəkilləri çıxsın, az qalıb bunlar porno boylar olsunlar. Yapımız budur da. Bir partiyanın ki, iki qərargah, rayon rəisləri belə olandan sonra, əlbəttə ki, onda uşaqlar deyil, düzdür, mən görməmişəm, babalıymaq istəmirəm. Həmin bu, o da yapın. Partiyanın üzvüdür, sədir olmasa. Ambusman da əlbəttə ki, onda belə çıxır ki, Milli Məclisin fayəsində mi, tualetində mi şəpləşir. Çox üzr istəyirəm bir daha. Yenə də bu, mən demirəm, Nəsibə Zeynalov, Allah qəni-qəni rəhmət eləsin, deyir, bilmirəm, vedirə bu əlimdir, ya bu əlimdir. Blogger qardaşları deyir ki, o da Ambusman, Siyavuş Noruzovun həyat yoldaşı, o da şəpləşir. Mən demirəm, qulaq şahidiyəm. Göz şahidlərimin, xalq siz də gördünüz, biz də gördük. Hə, İlham Əliyev. Əlbəttə ki, belə şeylər olandan sonra bu günləri bu canlı yayıma bir qız çıxıb, deyir, nə Bakirə, hansı Bakirədən danışırsınız? Bakirəlik, deyir, elə bir lentin üstündə də, hər şey o qırmızı netlə bağlıdır. Əlbəttə ki, Tağı Əhmədovla həmin bir şərəfsiz mirələmələr olandan sonra sizin ekranlarda da durub deyəcəklər ki, net nə deyə, nə hansı Bakirə ilə, kim kimə istəyir, qoy üz istəyir, deyə versin də. Yenə də, mən bunu demirəm, efirlərə baxın, dünənki efirlərdə o gedib. Sizlər bularsınız da, İlham Əliyev, yapın nümayəndələri bulardı da, bütün icra başçıları yapın nümayəndəsi tutulanlar, bütün nazirlər hansı ki işdən çıxıb tutulanlar yapın nümayəndəsi. Onda belə çıxır ki, bu yap quldur, bu yap cinayətkar bir partiyadır da bu. Yəni deyirəm, mən demirəm, qulaqla göz şahidiyəm. Belə yerdə deyirək, 7 oğul istərəm ki, olsun, hamam içində. Hər bir samam içində, dəvə dəlləkli ilə köhnə hamam içində. Bir yapın bu Əli Həsənov mətbuatı ki, hələ uğraş bir qeyrət olsuna, gözü ilə görən uğraş şərəfsiz olsuna. Onda bu Tağı Əhmədovla Mirələmdən nə gözləmək olar İlham Əliyev? Nə? Yenə şükür Allah-Taala onları gəlir, vurur, bütün xalqı göstərir. Siz də məcbur olub, əgər öz arabınızda bilsəydiniz ki, xalq bunu efirə verib görməsəydi, valla siz o Mirələmovu çıxarmazdınız. Çünki sizlər də Mirələmovun bir tayısınız. Qətiyyən onu işdən çıxarmazdınız. Qətiyyən.
Xalq gördü deyə Abrahaya yaxşı şeydi işdən çıxartdınız. Mirelamov göy indinin cinayətkarıdır. Yoxsa Tağı Əhmədov indinin qulduru cinayətkarıdır. Hə? Bunun nələri yoxdur? Oğlu hakim Batandartda 2-3 dənə qurt qapısına çatmamış restoranları, villaları, evləri özləm bilər, öz qisməti, öz şeydir. Mən onun pulunu saymıram. Maraqlıdır. Hardandır? Deyim hardandır. Çünki yapın, yasamal ərazisində tikilən binanı, qəşəng binadır belə, zövqlə tikilib. Tağı Əhmədov öz hesabına tikdi və onu da ömürlüyü qoyduz yapın sədiri. Çünki bir həmin oranın qiyməti olardı o villanın 1 milyon 800, 2 milyon. Ömürlüyü qoyduz onu ora yapa sədir. Kim olub Tağı Əhmədov? Jurnalin üstlərinə qışqıran, yerini sözünü bilməyən, ədəb ərkanını bilməyən, bəli, onu da demək olar ki, indiki metropolitenində baxanda Tağı Əhmədov işçiləri dolandırıb, əgər 85% büdcənin pulunu o yiyəndə, bir 15% xalqını dolandırıb. Bunu danmaq olmaz, yəni yaxşını da qoyaq tərəziyə, pisi də qoyaq tərəziyə. Yaxşı əməllər olub ki, indiki gələn bu şərəfsiz oğraş vahşə 100% pulu özü yiyir. Amma Tağı yenə cavan gəlinləri orada istismar eləyirdi. Amma işçilərini biraz dolandırırdı. Bunu unutmaq olmaz. Bunu danmaq olmaz. Hə, Tağı Əhmədov. Sonda mən bir sual verəcəm. Görən o metropoliteni, o hakim oğlumun yoldaşı gəlib işləsəydi və sənin yerində köhnədən də Eldar Mahmudov onları çəkib sənin qışqırtdı. Sənin o hakim oğlunun arvadı qızı gəlib işləsəydi o qadınların yerində və səni kimi bir biyvəc, bir şərəf, bir qeyrət metropolitenin böyüyü olsaydı, görən sənin gəlini və o təklifləri eləsəydi, sən necə dolanar, necə özündə bunu qəbul edərdin? Hə? Və orada bu min adamların başına oyun açmışsan orada cavan-cavan gəlinlərin. Mən bunu yalandan demirəm. Faktlar, sübutlar, hamısı orada. Mən heç vaxt yalan, əgər yalan danışıramsa, bir saatdan sonra sübh namazıdır. Cəmi namaz qılananların Allah namazını qəbul eləsin. Əgər bunu mən öz adımdan danışıramsa, ələ heç Allah taala məni qoymasın səhərə çıxın. Hə? Ay şərəfsiz, sənin qızın həmin o hakim oğlunun arvadı metropolitenə gəlib işə düzəlsəydi, görən onu da mı qayırardın? Onda mı otaqda durmayan bir yeri o katibə kimi saatlərlə əmizdirərdin, dodağı gömgəy olardı? Bunu yenə edirəm, mən demirəm bunu deyənlər deyil. Bunu sənin haqqında olan videonu necə ki, bugünkü gün Əlin Ağıyevdədir, seyfindədir ya. Bax, bulardı. Yoxsa 3 milyon rüşvəti hardan aparıb verdin sən Eldar Mahmudova? Sən neçə ilmi? Lap hesabla bir 30 il olmuşsan metropolitendə. Qoy sənin əmək haqqında olsun 2000 manat, 3000 manat. Vuranda, lap 3000 manat saydım. 12 aya vuranda 36 min, 10 ilə vuranda 360 min, 20 ilə vuranda 720 min, 30 ilə də vuranda yenə gəlir 1 milyon 80 min nə qədəmi pul eləyir. A, sən 3 milyon rüşvət verdin. Əgər mən 3 mindən zarplata saydım, sən hansı pulla bu villaları, restoranları, hansı pulla sən oğlu hakim və bahalı maşınlarda gəzdin, hə, Tağı Əhmədov? Birdən yalan deyəlim, çestivə deyir, hə. Amma sən arsız adamsan da, qızı yaşda qızlara əlliyən mirələmələr və səni kimi işə gələn zaman gəlinləri, yaxşı maaş verəcəm deyə yoldan çıxan oğraşlardan nə gözləmək olar? Yenə deyirəm, əriz iləyicilər, gözəl pastevi iləyicilər, 1-2 saatdan sonra sübh namazdır. Allah-u Teala hamımızı qorusun. Sağ olun, əriz iləyicilər.